tanımadığım, qəribə-qəribə adamların ailəmin ətrafında dolanmağını qətiyyən istəmirəm. Evimə. Yəqin keçmiş həyat yoldaşınızla oğlunuzun evini nəzərdə tutursunuz da, hə? Oğlumun evi elə mənim evimdir. Təəssüf ki, bu belə deyil. Baxın, doktor. Məsələn, həyat yoldaşımın ətrafında fırlanan bir adam var. Hı. Və o adam məni çox qıcıqlandırır. Və hər an əlimdən xəta çıxacaq deyə o qədər qorxuram ki, doktor. Sizin o adamla probleminiz var? Hı? O adamın varlığı elə mənim üçün problemdir. Hı. Belə başa düşdüm ki, siz keçmiş həyat yoldaşınızla danışırsınız. Elə deyil, Anar bəy.